Qarabağ yeni turizm destinasiyası kimi dünyaya təqdim olunacaq. Bu barədə Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev İslam Əməkdaşlıq Təşkilatının İqtisadi və Ticarət Əməkdaşlığı Daimi Komitəsinin 36-cı sessiyasında çıxış edərkən bəyan edib. Fuad Nağıyev işğaldan azad edilmiş torpaqların turizm potensialının yüksək qiymətləndirildiyini, burada mövcud olan imkanların həm daxili, həm də beynəlxalq turizmin inkişafı üçün önəm kəsb etdiyini vurğulayıb. O işğal dövründə turizm əhəmiyyətli məkanların böyük bir hissəsinin məhv edildiyini, tarixi məscidlər, türbələr və bu kimi digər qədim dini abidələrin erməni vandalizmi nəticəsində viran edilərək xarabalığa çevrildiğini bildirib. Həmçinin işğal edilmiş torpaqlarda 67 məsciddən 63-ünün dağıdılması, məscidlərin tölə kimi istifadə edilməsi faktları haqqında danışıb və bütün iştirakçıları bu vandalizmi qınamağa çağırıb.